Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı-Quba, Rusiya ilə dövlət sərhədi yeni avtomobil yolunda sürət həddi eyni, ödənişin həcmi isə fərqli olacaq. Redaktor az xəbər verir ki, tariflər avtomobilin qət etdiyi məsafəyə görə hesablanacaq. Avtomobil yolları dövlət agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli bildirib ki, adı çəkilən yol əvvəlkindən daha qısa, sürətli və rahat olacaq. Yoldan istifadəyə görə ödəniş tarif şurası tərəfindən müəyyənləşdiriləcək. Minik və yük avtomobilləri üçün tariflər müxtəlif olacaq. Xüsusi radar tərəzlər vasitəsilə əvvəlcədən yük avtomobillərinin parametrləri, çəkisin normadan artıq yüklənib, yüklənmədiyi müəyyən ediləcək və sistemə ötürüləcək. Nəticələrdən asılı olaraq həmin nəqliyyat vasitələrinin ödənişli yola buraxılıb, buraxılmayacağı müəyyən ediləcək.